Elm və Təhsil Nazirliyinin dəstəyi və Azərbaycan Gənc Müəllimlər Assosiasiyasının təşkilatçılığı ilə Mirası sahibi Qərbi Azərbaycan konsepsiyasının təbliğində gənc müəllimlərin rolu adlı forum keçirilib. Forumda çıxış edən Elm və Təhsil Nazirinin müavini Firudin Qurbanov bildirib ki, ölkə başçısı cənab İlham Əliyevin Qərbi Azərbaycana qayıdışla bağlı siyasi xətt və yanaşmasının gənclərə aşılanması müsbət və effektiv addımdır. Firudin Qurbanov vurğulayıb ki, qayıdış konsepsiyası yalnız yaşayış infrastrukturuna, əvvəlki həyat şəraitinə qayıtmaq deyil, həm də tarixi yaddaşın, mədəni irsin qorunması deməkdir. Bu forumda müxtəlif istiqamətlər üzrə çıxışlar gənc müəllimlər üçün yəqin ki, öz fəaliyyətlərində böyük töhfə verəcək. Ən əsas bizim gənc müəllimlərimiz şagirdlərimizi və tələbələrimizi təkcə bilik və bacarıqların aşılanması ilə yanaşı, onların tərbiyəsinə çox böyük diqqət yetirməlidirlər. Burada bizim gənclərin hərtərəfli inkişafı, onların mədəniyyətinin, milli, mənəvi dəyərlərin aşılanması olduqca böyük rol oynayır. Tədbirdə çıxış edənlər Qərbi Azərbaycana qayıdış ideyasının sadəcə bir arzudan ibarət deyil, milli iradənin və tarixi ədalətin təntənəsi olduğunu vurğulayıblar. Bildiyiniz kimi bu ideyanın təbliğində müəllimlərimizin xüsusilə rolu böyükdür. Çünki Qərbi Azərbaycan həqiqətləri müəllimlərimiz vasitəsilə bu gün auditoriyalara daşınır, auditoriyalardan bölgələrə, kəndlərimizə, evlərimizə daşınır və bu ideyanın ümummilli ideya çevrilməsində bu tədbirlərin çox böyük əhəmiyyəti var. Bu tədbirdə ən çox gənc müəllimlər iştirak eləyir. Səbəb də ondan ibarətdir ki, bizim düşüncəmizdə gənc müəllimlər milli mənəvi dəyərlərin gələcək nəslə çatdırılması üçün əsas vasitə rolunu oynayırlar. Və gənc müəllimlər düzgün yanaşmanı, düzgün təbliğat metodlarını bilməlidirlər ki, gələcək nəsillərimizə, şagirdlərimizə də bu istiqamətdə düzgün yol göstərə bilsinlər. Rəsmi açılış mərasimindən sonra forum öz işini panellərlə davam etdirib. Ardınca Qərbi Azərbaycana qayıdış olimpiyadası haqqında videoçarx nümayiş etdirilib və müsabiqənin cari il üzrə qalibləri mükafatlandırılıblar. Birinci yerə layiq görülmüşəm. Həqiqətən olimpiyadada iştirak etmək özü bir qürur hissidir. Çünki biz qədim yurt torpağımıza, dədə-baba torpağımıza qayıdış uğrunda mübarizə aparırıq. Bu həm təhsil yolunda ola bilər, həm də digər yollarda. Biz təhsil yolunda bu mübarizəni layiqincə aparırıq. Məncə bu çox qürur vericidir. Və mən keçən il birinci yerə, bu il isə ikinci yerə layiq görüldüm. Üzərimdə əmək olan müəllimlərimə, valideynlərimə təşəkkürümü bildirirəm. Bu olimpiyadada iştirak etmişəm və 3-cü yerə layiq görülmüşəm. Bunun üçün çox xoşbəxtəm. Tədbir bədii hissə ilə davam edib. Forumun yekununda tədbirin qətnaməsi səsləndirilib.